Salam aziz qardaşlar. Gördüyünüz bax bu qoyunlar satılır. 500 başlı heyvanlar. Hamısı da belə birinci, ikinci qarına xamış şeylərdir. Səriyyətdəki cavan. İçində bir 200 atan da qoyun vot vot doğur. Bax indi birdən su doğu valla bərəkət versin. Bax birinci qarına doğur. Yerdə qalanlar da hamısı yelindir. Qızıl yelin şeylərdir. Görsün da bunlar. Bu boy birinci, ikinci qarına. Bak, belə bak, 700'dir. Yelindir. Bak, bunların hamısı keçənki xamış şişəklərdir. Kimler dalmaq istəsə, əlaqə saxlaya bilər. Əlaqə nömrəmiz səhifəmizdə var. Hamısı bunların keçənki xamış şişəklərdir. Hamısı. Heyvanlardakı super, boğaz, 700 şişəklərdir. Kimler almaq istəsə, zəng eləyə bilər. Hamısı bunların qızıl yelindir. Maşallah, görürsünüz heyvanlarda. Bozların hamısı birinci qarmalı. Bunlar hamısı birinci yer. Bak kızıl yelin bak. Büyünə sərə doğasıdır bozu şey. Qomralı şişək deyirlərdir. Bak qomralı üçün şişək deyirlərdir. Heyvan da başlayıb qırxılır inşallah. Üzer az kaldı. Yılanlar da kırkılır. Bak gördüğünüz kimi. Ay seret de cevap böyle yetti yıldır. Birinci karına kızı diyelim. Bak böyle yetti yıldır. Hayvan çok dışı. Kimler almak istese zengeleyebilir.